Maraqlananlarda hər kəsi təəccübləndirən bir görüntüdən danışacağım sizə. Belə ki, yaşlı bir kişi əlini divara söykərək havada asılı vəziyyətdə qalıb. Bu hal ətrafa da izdiham yaşadıb. Elə sosial şəbəkələrdə də müxtəlif şərhlər yazılır göstərilən nümayişə. Yəqin sizə də maraqlıdır ki, bu necə baş verə bilər? Bəli, möcüzə kimi görünən bu sirrin açıqlaması var. Əslində, Berlin küçə artisti John Lorber publikanı təəccübləndirməyi bacarır. O, saatlarla havada asılı qalır. Turistlər və yerli əhali bu görüntüləri ağız açıq izləyərək onun bunu necə etdiyi və cazibə qanunu necə pozduğu haqqında baş sındırırlar. Möcüzəvi görüntülərin sehrinə düşən tamaşaçılarsa bunun insan yox, heykəl olduğunu yoxlamaq üçün ona toxunmağa çalışırlar. İndi isə mümkünsüz görünən bu səhnənin açıqlamasını biləcəksiniz. Diqqətlə izləyin. Qəhrəmanın bacarığı hesab edilən bu nümayişin sirri çox sadədir. Gördüyünüz divardan yapışan o əl əslində maketdir və o maketə birləşən dəmir parçası yaşlı kişini saxlayır. Nəticədə o dəmirin sayəsində havada qala bilir. Qeyd edim ki, hadisə bir neçə il bundan öncə yaşansa da, hazırda bu video görüntü yenidən sosial şəbəkələrdə müzakirə obyektinə çevrilib.